Girdik Laçının sentridir. Bax. Poştun kuruğu deyirlər bura. Bax debdi. Poşt yazılır bura. Görürsüz. Poştun kuruğu. Dey baba 4 yol ağzıdır. Bax. Gönlə gözəldir. Bu da Fazıl müəllim. Çox gözəldir. Çirişir. Mən rayonların hamısında olmuşam. Bura kimi gözəl məhəllə. Havası da vapşi cənnətdir da, cənnət. Evlərdə polnu yaşayış var. 400-500 ailə köçürülüb. Yenə də köçürdürlər də. Bura polnu yaşayış var qarılçı. Gözəl, çox gözəl ləzzət edir adama. Valla, dəyir buradan gəlib. Gələcəyini ev satılsa, ev alıb yaşamağına dəyir. Valla, fıs kimidir. Havası ciyarıva çəkirsən, elə bilirsən ki, nə bilim, kistaroz sırası, bilinir ki, kistaroz girir adamın ciyarına. Yaşayışdakı poldur, deyə bax, sentrində maşın əməlli başlıyor. Geniş, gəliş, gözəl ağa, ləzzətdir. Hə, sentrində yox. Gözəldir. Çox gözəl ağa, çox. Azərselimiz de orada durur. Poştumuz orada yuxarıda durur. Kolunu deyirəm yaşayışlı da. Aptek var, magazin var, market var. Hamısı işləyir. Laçın var, şəhərdir, bax. Laçında əməlli yaşayış var, qardaş, bax. Laçındır, Laçın. Bax, görürsünüz, şəhər dağın başındadır. Elə bil, Azərbaycan dövrdə bura. Çox gözəl, ləzzətlidir, bax. Görürsən, yaşayışda, paşlayışda var yaşayışda, deyil, evlərdə işıqlar, zatlar yanır, əməlli başlayır. Yolları, asfalt, qəşək, bax, millət yaşayır Laçında. Maşın havası çatmıyor. Neçə dənə rayonun keçdik. Bir dənə Ağalidə yaşayış olmalıdır adam azı. Burada ama tonlu yaşayış var bak. Görürsən bak. Çörək satılan, təndir çörəyi, nə bilim. Yollarda çıxış şişə kimi, qaz da var, işıq da var. Cəmaat da yaşayır da. Gözəl. Ləzzətli də. Çox gözəldir. Adam elə istəyir ki, buradan dala qayıtmayan. Bax, şəhər dağın başındadır da, Laçın şəhəri. Çopoğlu'nun erməsi bilirmiş də, orada yaşamaq lazımdır. Valla. Ermənilərin bir yapı kilisəsi var idi, aşağıda qaldı. Söyməyiblər. Nə bu xeyir? Rayon dağın başında. Buna bax, bu ailələr burada köç sürabıda yaşayırlar, bax. Buna bax, ailələr hamısı yaşayır. Nə gözəl, işıq bax. Görsün, əməlcə yaşayış. Millət iş güc. Aptek da var, hə? Aptek da var idi. Anax. Daha keçdi yaxa. Üçü. Bir dənə şey eləyə düşüm oradan alıb. Aptekimiz də var. Qayıdıb aptekdən devam et. Camada bak. Ehtiyatlı ol bir dənə. Aptekimiz də var. Anam, bizim market də var. Görürsünüz. Ay camada. Çox gözəl. Şahit burada qalır. Bax, şahit burada bir anda. Bu da aptek. Aptek de var bak. İşte orada da emin edildi. O ev var, öyle orada. Sabah geliyor. Önüne gözeldi. Laçın şehri.